Bizim tarafından indi video başlayacak. Ama bu elanı mütləq deməliyəm. 19 dekabr 19:00-da Vernadsky Kongres Mərkəzində bu stand-up'dan da 3 dəfə gülməlisi olacaq. Odur ki, biletlər Votavotdadır. Aşağıda link yerləşdirmişik. Link vasitəsilə biletlərinizi almağa tələsin. Əziz soydaşlarım, öpürəm sizi. Moskvada möhtəşəm stand-up'ım gözləyir. Görüşək. Kimya, biologiya, təmali liseydə oxumuşam deyəndə orada oxuyanlara ayıb olur. Çünki orada oxuyanlar bu dəqiqə stomatoloq var, can həkim var, professor var, o var, bu var. Mən rahatçılıq adamıyam. Çox rahatçılıq sevirəm. Rahat. Ya görə bir şey tam oxuyasan, rahat olasan ki, ver, sualı ver. Eşdim. Bir az oxudun, heç nə. Pastayanlı gərginlikdə olursan ki, birdən bilmədiyimdən sual verəcəklər. Mən heç oxumadım ki, rahat olun, bildin? Çünki kimyanı sevmirdim deyə, heç oxumadım. Rahat, tam rahat. Çünki orada hiss eləyirdim ki, qurban olduğum artıq məni planlarında olan o sistemə qarşı yönəldir. Çünki adi zarafat edirdim, gördüm, hamımdan yaxşı mənim zarafatım qəbul olundu. Gülürdülər, aha, yaxşı. Zümzüm edirdim, oxuyurdum, ay, yaxşı səsim var. Və bir də televizora çıxmaq həvəsi yarandı məndə ki, televizora çıxacam. Ay Allah, sən hələ bir liseyin həyatından çölə çıxmağa bacar. Çölə buraxmırlar, valla billə, yəni hər şey dəqiqə ilə... Dedim, yox, çıxacam, yəni bu arzudur içimdə. Bir dəfə orada, bazar günü televizor saatlarımız orada, televizora baxma saatı. O saatdə bir dənə veriliş gördüm Azərbaycan televiziyasında, bir dənə də televiziya vardı, ASTV. Orada tap-tapmaza verilişi gördüm, bilik yarışması. Dedim, yox, yarış əla yarışdır, mənlik deyil, amma təşkil edə bilərəm də məktəbin adından. Gəldim, bütün yaxşı oxuyanları yığmışam başıma, hamısını da anlatmışam ki, məktəb bilir, narahat olmayın. Direktorla danışmışam, sən öz direktor məsləhət bildi. O, bu, hamısını yığdım, komanda hazırdır, qalıb qeydiyyat, getdim ASTV-yə, andola üç oğlumun canına hasardan tullanmışam ASTV-yə. Qapıdan bıraxmadılar ki, kimi yanına geçsin, dedim, heç kimi. Gəlmişəm televizora çıxmağa, dedilər, yeri git. Çıxartdılar qapıdan, getdim arxadan hasardan tullandım. Düşdüm hamısı köhnə ASTV-nin maşınlarda qırıq-qırıq. Burada necə veriliş çəkirlər, biz görmürük. Bu nə, bura haradır, bura ASTV-dir, öyle axı. Bəlkə divardan başqa yerə düşmüşəm. Bu, belə güc qoyun kimi gedirəm o yana, gəlirəm o yana. Orada koridorda bir dənə xanım gördü məni. Abala, burada nə gəzsən? Danışmaqla tutdum ki, orada hələ bir dənə bala olmayıb da o koridorda. Birinci bala mənəm. Abala, burada nə gəzsən? Deyim, gəlmişəm televizora çıxmağa, aşağıdan buraxmadılar məni. Nara, dedim, tap-tapmaca, dedi ki, bala, ba, sənin aşağı qapı, o biri korpus. Göndərdilər, qeydiyyatdan keçdik, yarış günüdür. Bunlar bu fikirləşirlər, belə cavab verəcək, belə, birdən bundan cavab verəcək. Mənim fikrim ancaq televizora çıxmaq ki, televizora çıxacaq. Komandanın da kapitanıyam, işin ətər qurmuşam, belə, yax kimi. Oturmuşuq, komandana da Aypara komandası qoymuşam. Cavab da bayraqlandı. Mən billəm. 2-2-dir. Bakının kəndlərindən bir məktəbdir, dirəniblər bizlə. Qutarın da, liseyi, biraz hörmət edin. 2-2. Üçüncü sual. Xanım dedi ki, aparıcı xanım, indi bir əsər səslənəcək, bir musiqi. Tam olaraq, həm bəstəkarını, həm əsərin adını demək lazımdır. Diqqət, musiqi. Kimyasılara çox yaddı. Onlar başını bıraxdılar. Sənlikdir. Dilləri dilin ucundadır. Çıxardanda da görmürsən, ha, bu onu, ay, bilirəm, ay, mən bu onu bilirəm, ay, mən bu musiqini eşitmişəm. O, bu, dedim, onlar bizdən qabaq qaldıracaq bayrağı. Qulağımı da nə tər açmışam, lokator kimi. İran radiosunuz adını tutmuşam, o dərəcədə açacağım ki. Bəlkə deyirəm, yerdən kimsə deyə. Zalıba belə, o, səs sistemin qurmuşam. Bir dən, uzaqdan belə səs gəldi, kör oğlu, Tuttum. Özüm. Buyurun, Aypara komandası. Gəldim. Cavabı özüm verəcəm. Komandanın kapitanı Fərda Xudaverdiyev. Buyurun. Köroğlu. Xanım dedi, tam olaraq cavab. Dedim, bu tamdır. Tam olaraq bəstəkarın adı və əsərin adı. İndi o... Söyüzə... İndi onu nə taraqdarıram? Allahım, belə yalvarışın üçün nə olar? Onun dalındayım. Onun üstə onu məndən başqa eşkim eşitməyib. Eşkdən olsaydı, o biri komanda durardı. Dörd qatasımışam, nə olar? Cavabınız?
Dedim elə Koroğlu, mən başqa şey eşitməmişəm. Cavab səhvdir, özdə onlardan soruşmaq zəti yox da. Biz səhv cavab verdiksə bir xalı verdilər onlara. Litsey Aypara komandası məğlub oldu. Salam mələkim, amma içimdə bir sevinç var. Nə danışırsan ha, sevinç. Gəldik. Bazar günü baxdıq efirə, şəhər gəlib düzülmüşük sıraya, görəm mikrofon zat quraşdırırlar. Bir, iki, üç dedim ha. Gördün? Təbrikə baxın de. Direktor gəldi, çıxdı. Salam uşaqlar. Bugün özəl bir gün deyil, amma dünən Azərbaycan televiziyasında bizim liseyimizi rüsva eləyən o geydirmə Aypara komandasının dəyuslarını çıxardın qabağa. Dəyus nə da başladı. Balaca adam. O qədər yığılmışam, belə brilok boyda, bu boyda çox yığılmışam. Gəl qabağa. İtin üzün o sözlər deyilsəydi, zənciri qırıb qaçardı yəni. Onu da hiss elədim ki, yük götürmə qabiliyyətim yaxşıdır. Sonra da deyirlər, boyun niyə uzanmadı? O boyda yükün altından qalxmaq olar, ha. Kırılı yerə sürtürək o qədər, ha. Satan, mənim yəni, heç ümumiyyətlə mənə dərs deməyən müəllimdir. Gələn yədən, tüh izinə, tüh. Buna, çünki baxıblar qiymətlərə zədə, o boyda, yəni o vaxt üçün çox böyük bir məsələdir. Yəni, tədbirə iştirak edib, məktəbdən heç kimi xəbəri yoxdur liseydən, yəni. Biz də açıq hava qutardı, dedilər, yox, açıq havada biraz elə bir şey oldu, tam ürəyimiz olmadı. Zala saldılar bizi kuluba. Biraz da qapalı şəraitdə ki, tam otursun canıma. Saldılar içəri. Pəy, salam mələkim, axşamınız xeyir. O vaxtda şalvarlar moddaydı o, enni. Bir metr yarım enidir, belə. Arasında qırmızı pərdə inəcədən. Bunu elə bühmüşəm.